Oh yeah, bebeğim. Bura harada? Al, komputer sönməsi yaxşıdır yani. Deyən görüm. Abi, kakaş eləyəcək bu gün hə. Abi, valla yani, belə oyundan əslində oynamaram. Uşaq bu çox qorxuludur. Yani, adi Green kim deyil. Məsələn, qabağda işıq var. Qaçmaq da olmur. Mən necə deyəm? Yani, arxama adam düşün, necə deyəm? Normal belə Tarkov'da kimi yeri yiyeceğim belə. Allah, olmur axı belə. Deyən görüm. Deyən görüm. Ay, səni izyə girdim. Mən üzücüm. Nə deyir? Use limited zoom kamera. Deyir ki, sol klik basanda zoomlayırsan kamera. Nə vermə yani. Ooo, deyir ki, meşahatçısında şey var. Ay, pissim ola, bu kimdir? Özüm ölüm, dünyada xəbərim yox idi. Bilirdim, arxamda nəsə çıxacaq da, bilmirəm. Yani, YouTube'da zaten bura baxmamışam. Özüm ölüm, buranın xəbərim yox idi, deyən görüm. Qorxul deyil uşaqlar. Yani, jumpscare belə etsə, qorxul deyil. Getdik. Hardayam mən? Nə bilim, hardasan. Aha, durduq ayağa, işıq verəcək var. Bu ipsumla ilə işıqlı da oyun. Eynən açırıq buranı, tamam. Bu nədir? Ooo, bunu oxuyana kimi ucu axşam düşəcək, deyən görüm. Burada gizləmək olur. Məzələnsən, Allah, deyən görüm. Bəs bu? Bura açılmır axı, nəysə. Ah, bunu götürmək olur. Aa. Avtomatik gizlənsən, necə? Green harada da aşağıda başlayı yukarıdan. Gördünüz, sağ tərəfdəydi. Abın jumpscare uşaqlar bir dəmi çox qorxuldu. Mən necəyəm? Gel bir dəmi. Necə girdik? Uşaqlar səsi gəlir özdə. Normal bildiyimiz Green idi də prosta şey olur. Ay o Green bir deyil uşaqlar. Mama gəldi getdi. Yenə gəlməz. Çıxdı getdi sən. Davay çıx. Qapını bağladı şərrəfsiz o. Ay Allah! Abi valla bu qorxul deyə şahlarımın jumpscare-ni görmüşəm qorxuram. Harı gəl bu? Gəlmə gəlmə. Green APK deyən qaqanı həll eləyəcək bu gün. Deyən görmə. Getdi. Abi valla qorxuram. Çox sürətli deyə. Bu necə izidir? Sağ tərəfdə deyə sən öl. Ya? Abi sağ tərəfdə səsi niyə qorxuram aça bilmirəm. Ay da oynayamıram uşaqlar. Əvvəl kim oldu ilə? Gör hard necədir? Abi dəhşət sürətlə gəlir, mən buna çatdıramayacağım. Bütün gün burada qaldım mən. Niyə Granny 1'e keçir təzdən? Abi bunu oynamaq olmur valla. Ay çölə çıxa bilmirəm, mən necə oynayacağım? Ya Allah. Çıx görümə davay. Aşağıdadır hə? Aşağıdadır məncə. Hah! Davam edirik. Yuxarıda yoxdur heç kim. Yox. Mələdim! Mələdim hə? Ay da məndən çıxdı o səs. Abi valla sürətli gedirik. Mən oynaya bilməyəcəm bu oyunu. Mən oynaya bilməyəcəm. Qorxa bütün... Bu sürətli necədir? Orta deyəsən qaç. Deyən görüm lan. Davay gəl görüm. Uy da keçəl baş deyə. Gözlə. Bunu necə atım? Davay gəl görüm bura hansıdan gələcək. Haradan gəlir? Lan gəlsənə! Lan gəlsənə! Gəlir. Yooo, qorxu deyil lan. Ay, sürətli deyilmiş, ay, dombalaq. Ay, gəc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 ə
qorxuldu ye. Jumpscare çox qorxuldu. İnşallah açılır bura, hə, tamam. Yox uşaqlar, oyunu deyəcəyik, bugün bitirəcəyik bu oyunu. Neyse, aşağı baxaq bir dənə. Aa, aşağının qapısı yoxdur. Burada kimsə sünnət eləyiblər. Deyən görümü ver. Hə, bunu tamamlamaq lazımdır, tamam. Tamam la, tamam. Aa, maşın yoxdur. Maşın yeri yoxdur, oturmasıdır cı. Oy, zibin, aç buranı. Aya, bura açılmır. Oy, zibin. Gördü məni.
Qaç. Hara gəldik? Heç bilmirəm. Valla düz gedirik elə. Aç. Oha, hara gəldim mən? Qaçdım. Oyun qurtardı. Easy uşaqlar, easy. Oyunu bitirdik. Hara gedik? Ay, yox, bura deyil. Deyən görüm. Çıxış qapısanı. Gəlir o. Zot gələr. Ay, zibil. Zənci bastıq. Deyən görüm. Aa, maşın burada. Maşın burada. Ay, mən burada nə yığazam, başım çıxmır. Aa, bu nədir, bu nə oyundu belə? Ay, bu nənə gəlir də bura, hə? Bismillah. öldüm uşaqlar. Ay Allah. Lan, qorxu deyilmiş lan, buydu, cam çıxır. Öldü. Ay, qorxudan uşaqlar təkəri düşdüm. Uşaqlar, valla, qorxu deyilmiş, öyrəndik, qorxu deyilmiş. Ya nəyə qorxuldu? Gözlə, səsini artıraq. Mən də azaltmışam ki, dəli olacağam indi. Gözlə görüm. Artır lan səsini. So. Aa, oyunu indi mənə buraxın görün necəyəm. Gözlə. Oyun işığını açmışam özlə. Nə? Ay, nənəyə çağırmalıyıq ki bura, açılsın. Nənə, necə çağırım səni? Aa, nənə divarı tikib. Gəlir. Tombala xoş. May canını atmırdım. Uşaqlar ömrü banıymışam o burası hesabında. Daha burada atacağım canını. Abi deyil gözlüyünün uşaqlar təkərə düşmüşəm. Bu tombala mırtlaşır mənə. Deşi tutuzduram rəmi. Zord. Kömək qaldım burada. Vallahi kıra bilmirəm. Köməliyim. Uşaqlar. Uşaqlar. Ay! Bura gələnməz də, hə? Dümbələ hara gitti? Şikolat yumurtası. Abi bu oyunda necə çıxacaq, necə finişe getirəcək özümüzü? Şkafda necə çıxmır? Deyən gözləmə biləm nə eləmək lazımdır. Nənə? Nənə yoxdur, baxın indi uşaqlar. Deyən, oyunu mənə bıraxın, oyunu öyrəndim. So, radion qoş. Lan qoşma olmuş həqiqətən də. İnşallah nə bura gəlmir. Bu stolaşma olmur, ey. Valla nənənin səsi sağdan gəlir. Aç bura. Deyən. İnkişaf var. Ay zibir nəyəsə aşırtdım. Yo, çıx. Deyən bura geri biləm də. Nənə. Deyən nənə hələ də xəbəri yoxdur da biz buradayıq. Uşaqlar biz burada nə tapacaq? Aha. Sonda qəpi tapdım. Bir qəpi nə incəyən? Görmədi. Zor görmədi. Tutdu məni. Nənə. Görmədi. Sən görmədi. Şşş. Görmədi. Oturum, oturmaq olmur. Nənə qəpi verim? Yoxsa pensiya verim sənə? Nənə gedir, abi görmək olmur axı bu qaranlıq. Deşiklə görsən mir. Salam. Ay zibil. Deyən nəsə tapacaq nəsə. Bu nədir? Konserv qapağı. Maşın təkəri. Deyən biz maşınla qaçmalıyıq məcburuq. Bu qəsir. Şapalaq. Bu nədir? Qorxdu mi? Ürəyim düşdü. Aa çəkil. Nənə durum. Nənə sən canında nə ola ölmək istəmirəm də. Ay abi bu otaqdan necə çıxım axı? Başqa şansım yoxdur. Ay nənə zəncirə bürüdü mən. Mən neyincəm indi burada? Tok vuracaqlar mən başımdan indi. Bu hasardan tullanmaq olur o tərəfə. Deyən görüm indi nə eləmək lazımdır? Dümbələ idi bu nənəyi. Aha biraz qırıqdır. Deyən görüm. Aa bu əymək lazımdır uşaqlar. Biz o qədər strongcuq ki. Bunu əlimizdən belə...
Ne oldu? La sarıyı boyun beni. Gregor. Hadi koca. Oha eldi. Kes kes aradan kes aradan. What the f. Niye kesmiyor olmuyor? Lan bir de değdi. Yani bir de ey şey var ha. Oha kırdık. Sohnene gelmez zor yani ya. Ben... Aa bunu götürüp arası atmak lazımdı. Oha özüm öyle mi hissedim? Diyen görüm. Ben bunu bilmem ne içsindi. Bunu... Granny Remake içiye tutulmak lazımdır. Bu elimin de kini ineceğim. Bak tepeme tepeme vururum belki. Neneyle bilsin ki ölmüşüm. Bir dakika bunu vermen ha. Şimdi bu daşla ne söylemeye lazım da. Lan benim bu kadar IQ'm yoktu. Açın kapını. Açın kapı. Aha de burada nesi var da şunur. Bu şunuru doğramak lazımdı düzdü. De. Diyan. Diyan diyan diyan. Özüm önüm tuttum temanı. Özüm önümden tuttum temanı. Bas. Diyen görüm indi. Bu ne diye? Uyda burada dustak sas. Işığımızı götürdük köşeyi. Nene yakin ki buradan gelmez. Bura hara tanış geldi. Aa şey çıxdı, iğne çıxdı odur. Yo. Abi bu oyun çok gəlizdi. Mən bir dən qayıdıb çəkici götürüb qayıdacağım da Allah təzədən. Məni deyil bu oyun. Məni deyil bu oyun. Biz bura gəlmişik. Yo. Əleyküm salam uşaqlar, yeni gələn nər xoş gəlmisiniz də. Bura gəlmişdi lan. Hə, buranı tanıyıram. Ah! Bu quyu üçün də şey tapmalıyıq, hə? Bak, çəkic zəhər atmaq lazımdır, uşaqlar. Mən onu deyim, həmsə oyunu öyrəndim. Bu çəkic zəhər atmaq lazımdır. Deyin, gidip tezdən çəkic götürək. Allah, haradaydı? Deyin, görüm. Zərətqan 31%. Uyy, nə qəşəy. Qoy zərətqaya çox alsın biraz. 31 nədir? 69 olsun. Sönüb eləyər. Bak, buraya gəlməmiş, hə? Ay Allah, kastı oyunum. Valla, bak burada açılmır ki. Tamam, açılırmış uşaqlar. Görməmişik. Bak, bu maşın təkərlərdir. Bu maşın haradaydı? Yadından çıxır hər yer. Çox qarışıqdı oyun. Bu nədir? Antena. Televizor soxacaq bunu. Xüsusun, nənəyə? Deyən görün bu. Uşaqlar. Bu nədir? What the? Bu nə edəcəm? Abi, mən nə bileyim? Oho, səncə jumpscare çıxmaz buradan. Uğraşdı. Aa, yox, buranı tanıyıram. Özüm önüm buranı tanıyıram uşaqlar. Görürüm ya bura televizor olmalıdır buralarda. Gözde tapacağım. Hansı oyundur şu anda? Granny. Granny. Nene. Televizor. Allah karıştıram ya buranı den görüm. Televizor buralarda olmalıdır. Burada kimse Zorro. Den görüm burada. Uşaqlar ekran tıklamışsınız daha. Bakın ekran tıklayın inşallah. Bir den yayımız kalksın daha. Yayımız çok yavaş kalkır. Ekran kırın ki. Uçsun yayım. Işıq sürəti ilə. Deyin görüm. Allah burada aşağı düşmək olmurmuş. Bəs maşın haradaydı? Tır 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 tır. Oha! Aha! Tapdım! Bunu bura soxma lazımdır. Deyin, maşın təkərləri lazımdır birinci. 2 dənə. Neçən lazım? 4 dənə. Uşaqlar. De. Sox. Zorro! 56-68'de ne gelir? Uyda burada kim klizm eləyiblər? Ah! Quyutun! Tapdım. Bu ne de la? Pul atsam mənə şey verəcək, sok verəcək, deyən görüm. Uşaqlar bunun için deyil bu. Yox, quyutun, heç açdım. Quyutun. Grandpa yoxdur. Ay yox, grandpa da olsa altın vıraram. Deyən? Nənə gəlmir arxadan. Getdik. Davay. Necə fırladılar bunu? Alo? Ay zibistan lan məzələnsən. Lələləy, lələləy, lələləy. Aha gəldi. Qarpız. Nənə. Axşama qarpız var, getdi. Gedək dənizə bugün. Dən görüm, bunu qoyaq bura. Uyu. Açar, bu hara açardı. Safe key, bildim. Özüm ölüm bildim aradı. Mən Granny biri oynamasaydım var ha. Bu oyunu mən 10 günə qutaracaqdım. Whiskey, çox sədiyə görə. Nasız yaxşı...
dakika. Bir dakika, bu da. Oha! Master J. Master J haran atardı şu ala. İçine bir koktu mu? Bu neydi? Del oldum. Ah, yüreğim tuttu. Skoru çağırmış Allah tezenden. Skoru pomuş. Ama ben yatağdan başladım. Bu ne dola? Ben yatağa atmıştı axırıncı dəfə. Diyan görü mü? Hayda, bu çetin oyundu. Ben bunu 10 günlə qutara bilmərəm. Bu nədir? Neyse, udacaq uşaqlar, udacaq. Pes eləməyək. Bu nə çiğirmə dola? Hə, doğrudan hep aşıb. Ya uşaq uduzduq ey oyunu. Özümə nənə bilmirsən axardadır. Ses gəlmir. Vallahi nene gəl sanki. Özüm ölüm gördüm mənə deyirsən, bilmirəm. Burada nəsə düşmüşdü. Ay zibil. Çox çətindi. Ya bir bəs nə Murad da? Diyan diyan de buram biləm, buram biləm. İğne çıkmış diye buradan. Diyan. Diyan diyan bilmem bunu. Bu ne ses almıştı kapıyı. Bu kapıyı hareket etmeye lazımdı. Çekiz. Ben çekiz verin. Ne çıkmaz? Altın vırdı. Su çıkıldı indi. Aşağıdadır, yuxarıdadır, baharda. Getdi, nə olar ola. Aha, buralara baxmamışıq heç. Deyən görüm. Burada gəlsə tutsa batdıq ha. La bu nədir? Oyun mənə heç nə vermir. İmkan ver. Bu nədir? La bu nə deyil axı? Qaç, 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 qaç. Bağlı qapını. Uşaq, bunu da neynəmək olar? Mən kömək edeyim. Aha. Diyan, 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 bana ne edeceğim abi, beni verip elime, hiç eleyemirəm. Ay gelin. Ne ola kömeliyin. Bilmirəm. Uşaqlar 102'ye yığın. Ne sen zan, ne ola eləmədən, ne ola, gel barış elan eləm sənə, xayiş eləm, yaxşı, çəkici istəmirəm. Götür. Fake attım, fake attım. Elə bir aşağı düşmüşəm. Ben buradan tez çıxıb qaçacağım, bak, gördünüz. Elimde seçeceğim düşmüşüm ortalığa. Hepsini de eləyemirəm özüm ölüm. Dombalaşım hissi burada. Lan burası haradı? Tek etsin kapının tahtasını kır. Hansı kapının? Uy zibi koxdu mu? Qoy nənə bura gətirək. Gözlə. Bunu ver. Götür. Otur. Soh getdik. Getdik. Hansı kapının şu anda? Bir dana əsas kapı. Bir deyik. Oran deyirsiniz. Aaa deyin de bunda səhərdən da. Nənə gəlmir. Bu nənə səs qasır elə bir. Öldüm, öldüm, öldüm. Öldüm, öldüm, öldüm. Əl çək məndən. Yaxşı qurtardım. Buradayam. Bağla, bağla, bağla. Öldüm. Abi ben ne cezat kıranam bunları. Yüreğim zülak buranı kırana kimi. Lan infarkt vereceğini ben uşağla burada canlı yayımda infarkt ver. Real infarkt böyle. Aha.
Abi bir tekerler lazımdı. Görsün götürüm. Ya götürəndə karakter yerimi ki? Mən bu oyunla vaxt bitirərəm. Qaldı taxta. Bilmem taxta qalıb. Nənə bura gəldi deyəsən. Qoy çıxma ataq bura. Ay bu uzağa getdi deyən görüm. Qoy gəlsin bura uşaqlar. Biz düşə aşağıdan keçid maşını. Ay zibil. Ay. At bunu. Görmədi, görmədi, görmədi. Başım cicəlli, özüm ölümü. Özüm ölüm deyə mən bugün bu oyunu bitirəmirəm. Özüm ölüm deyirəm. Mən başqa ayrı vaxt bitirərik. Mırta oynayıram da, basın oyunu öyrəndim deyə. Uşaqlar, harada qoymuşuq, onun üçün belə deyək. Gəli easy qoyardıq. Gəli easy qoy. Bıçıq getdi görəsən, ya Allah. Gedib. Gedənin qapını bağlayıram, hörmətli adamdır. Bilir ki, bu işi eləyəcəm, bak, işi eləyəcəm. O ne lan? Qorxdum ola. Aşağıdadır. Görmədi? Yox lan görmədi. Hara görür? Salam. Abi aradan görmüyor onlar ey. Nənə buradadır yoxsa yox bax. Aşağıdan gəl səsi. Ya da yuxarıdan bilmirəm. Səs kazanmıram. Qoy bir yerdən gəlsin qaçacağam. Hardan gəlir? Buradan gəl deyəsən. Ay da səhv qaçdıq. Çatındı. Başım cicəldi uşaqlar. Oynaya bilmirəm özüm ölüm. Valla uşaqlar takip atın uşaqlar. Valla takip atın. Yox ya uşaqlar siz takip atın onda uzacağım. Ekran tıklayım siz oynayıram. Getdi. Getdi. Çıxıram. Diyan indi. Udacağım. Qaç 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 qaç. Tüpür dabana ye. Oh yeah. Adamın. Ama bu nedir? Benzin. Kalsın. Kaç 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 kaç. Hadi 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 hara gideceği bilmirəm. Bu evin arkasında nesi var? Teker dal oru geysem çıxan mərəm. Nənə başıma dönüm. Nə olacaq breakdance oynayaq ama nə ola məni tutma. Bu nənən başlayıb elə əsir. Deyəsən pensiyasını verməyiblər yenə. Ay nə ola başım. Ayda. Bırak da məni. Gəlir gəlir özümüm. Hə gel indi buradan tut. Ox canıma deysin. Ox. Şabalı turşusu. Qaçma, saxla söz deyirəm. Deyin görüm. Ah, yani təkərlər gedir yığaq uşaqlar. Nə qədər vaxt varkən. Sonra altın verəcəyik də, onu deyim. Tez, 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 tez. Yaxşı deyir, yerə şey qoymur, ey. O, nədə adı? İynə deyir, nə deyir? Arxamda gəlsə batdıq. Öldük. Deyir, oradadır, görürəm. Düşdə aşağı deysən. Deyiz aşağı düşdü. Birini taxdıq. Bu motor kanalsa da düzəldəcək hələ. Yani benzini verir, benzini aratdıq. Bu benzini arası doldurmalıyıq, düzdür. Bu benzin dolduracağı tapab. Yani burada. Bu, hə. Aç bunu. I need collect wheels and battery. Deyir ki, bateriyanı tapandan sonra, bir də ki, təkərləri tapandan sonra, şey, benzin doldura bilərsən. Soh, getdik. Burada işimiz qal... Nənə buradaymışsan. A, səs elə də donbalaq. Yəni görürüm, yuxarıda da təkər. Axırıncı təkər yuxarıdaydı. Ya axırıncı deyəndə ki, axırıncı götürdüyüm də. Bir dəqiq, burad. Nəni, bir dənə mınqırım sonra da. Ya abi, mınqırmağa da icazı vermirsən. Neyini qoymursan, neyini mən? Mən bu oyunu necə bitirəcəm abi? Qreyn uşaqla remake'dir, remake. Ya bu nənə bura gəl bir dəqiqə, hə? Bu nədir? Aha! Nə, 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 eləmə, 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 nə olar, eləmə, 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 eləmə. Öldük, öldük. Bismillahirrahmanirrahim, əştənə, ilə, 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 əştənə, məhəmmədəm, dur, əsələ, əştənə.
Uşaqlar son günümdə zord. Uduzluq oyunu. Nənə çıx ey özüməm də qorxmayacam səndən. Sən o qorxul deyilsən. Əsəbləşdimi? Gəl bıt bir dənə bu təkəri götürək. Aparaq qoyaq yerinə. Nənənin səsi gəldi. Heç nə olmaz. Gəl bunu götürək özüməm sonra altın. Aa buradan yol var imiş. Nənə sən də bura salmağa qorxuzdun bizi. Bu təkəri götürən çox yavaş gedir xarakterimiz. Onun üçün təkərlər pisdir. Sağ ol uşaqlar mən həll edəcəm bu oyunu. Narahat olmayın. Oyun məndə. Nənə bax görməyib məni. Görsə atacağam onu qaçacağam. Ya Allah. Altın vurdum. Nə ola eləmə. Tüpür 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 tüpür. Gel tullandım da o şeyin üstündən də. Bu çəkici ver. Qal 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 qal. Shit. Bir nəsə. Təkər. Dən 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 dən. Girəm öz beşiğime çıkmayacağım buradan. So, nənə daşdan qoysam sən ağıllı olarsan. Eşitmir bu, kardır bu. Oh yeah bebeğim. Oh yeah. Bura gələcək. Qoy gəlsin, getsin, çıxacağım tez. Gəl də. Getdi. Çıxıram. İnşallah ki. Yer rədd dolu tərəfə. Donbalaq. 95 yaşım. 95 yaşım var. Səndən qorxacam. Gən görüm. Abi nənə bilmirəm. Səs qasa bilmirəm uşaqlar. Nənə bilmirəm hansı otaqladır. Gördüm. Çox sağ. Gəl, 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 gəl. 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 Gəl oğlum. Anası. Sof, sof, cırdıq aranı, cırdıq aranı. O, bura yox, bura yox. Bura gildiysə altın vırdıq. Bax uşaqlar, buradan... Aa, bir də bir şey var, deyə. Bu, klop, klop. Öldük, öldüydim mən, nə olar? Nə olar, yox. Bismillah. Görmədi, görmədi, görmədi. Görüb yoxsa? Vallahi elbici öldü. Görmədi, donbalaq. Yatağın altına girəndə görmür bu. Çıxıram onda. Çıxdım. Zırə aranı. Deyən görüm. Səncə ayağım içsin, ilişməsin. Bunu ver. So, bu ilə bu nədir? Bu ilə bu nədir? Bu nənəndir? Uy zibin! İşləmədi. Qaç, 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 qaç. Nə ola, yox, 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 yox. Xayş eləm, yox. Hayda, öldük. Çıxışı var. Ay, gedi sənə! Abi, başımı doğru yıxlar. Eləmə, nə olar? Nə olar, vurma, nə olar? Ay, Allah! Kəsdilər təpəmi. You did, uydu, məzələnsən, di sən öl. Ekran yazdı ki, sən öldün, məzələnsən. Bu tulkanı var, nə ilə? Sənə gələn dəfə, yəni, diqqətli oynamaq lazımdır, uşaqlar. Uşaq, easy mod. Eşdiyiniz şey, easy mod. Bəlkə praktik oynayaq, yox hala, easy. Uşaqlar, son, last bir, uşaqlar, son bir. Mən bu oyunu udacam. Mən bu oyunu udacam! Beyin söndü, şıx söndü. Uşaqlar, bu arada... Bu arada uşaqlar, özünüz də görsünüz də uşaqlar, bu mənim ikinci yayımımdır və mən 700 izlənirəm. Zarif edin, indi özümü bəzi şey elədim. Ayda, buradan başladıq yenə, məzələn, sənə la. Prank keçmək olmur, nəyəsə oynayarıq, problem yoxdur. Uşaqlar, ona görə sizdən bir xaişim var. Düzəl lan. Ondan sonra sizdən bir xaişim var uşaqlar, takif bizi əsirgəməyin. Bir də hər gün gəlin uşaqlar, oturun izləyin yayımlarımızı uşaqlar. Hər gün əyləncəli, maraqlı yayımlar açılacaq. Amma prosto çox qorxuram uşaqlar, çox qorxuram. Yəni, belə oyunları mənli deyil, bax, belə oyunlara salmışsınız məni. Bu bir şey var, JDM UVU. O mənə saldı bu oyunu, amma gözsüz də bilmirəm, verdiyiniz oyun məsləhəti budur da uşaqlar. Maksimum. İndi arxamdan şey çıxacaq, onu biləm, biləm. Bıra, o görmüşük, yəni təzdən qorxmağa, qorxmaq, yəni bu qədər tupoy deyiləm.
Gel korkuzur da məni də. Özüm başı əsirmanı, onu çox qorxam. Dəhşət qorxuldu. Abi dəhşət qorxuldu. Ya həlləyəcək ya. Hardayam mən? Təşəkkürlər Azad Nuri. Bir dənə sən dəstəyin çox sağ ol. Sabahınız xeyir olsun millət. Artıq bu ikinci günümü, yəni həqiqətən də çox gözəl keçirmək istəyirəm. Artıq bu oyunu bitirməliyik. Uşaqlar, burada yazılıb ki uşaqlar, yəni bu boyda sözü olmasına baxmayın, yəni ciddən yazılıb ki, bu oyunu bugün bitirəcəksən, Mail, sənə inanırıq. Hadi baxalım. Aç qapını nənə. Bağla, bağla, bağla. Nənə soldadır. Nənə soldadır, biz düşək aşağı onda. Aşağını bir dənə tez analiz eləyək. Gözləbək nəsə tapdıq. Abi nədir? Quyu var burada. Birinci dəfə görürəm bunu. Açılır görəsən uşaqlar. Heç nə yoxdur, heç nə. Burada nəsə var idi, heç nə yoxdur. Heç nə. Ay shit. Nənə, nənə, nə ola, eləmə, nə ola, başı. Keçəl başı vəyim. Johnny başı vəyim, Johnny, Johnny. Gözlə. Heç nə yoxdur. Abi niyə oyun mənə heç nə qoymayıb? Diyan, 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 diyan. Uşaqlar, məndədir. Bu dəfə həqiqətən yaxşı oynayacağam, narahat olun. Ay, zibil, yana altın vırdıq, deyən görüm. Deyək, mən bıraxın, mən bıraxın oyunu. Mən bıraxın inşallah. Görmədi. Vallahi görmədi. Liftə gir, qaqa. Tez, liftə gir, tez, liftə gir, tez, tez, tez. Nənə oradadır, bax, görsünüz nənəni. Uşaqlar, bax, buranın taktikası var, buranın taktikası var, baxın. Mən düzdə 3 dəfə yoxlamışam, 3-ümdə də almayıb. Ya, haqq! Özüm ölüm rəf elədim. Yəni gəlməsin bura. Qoy birinci bu tərəflə cəldək. Bu tərəf... Gəlir sanki. Bu tərəflə çətindir, nənə tərəfədir. Aha! Bu qəpi nə deyək? Nə bu qəyar yox? Həyə! Sof, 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 sof. Oyunu mənə baxın, uşaqlar. Oyunu öyrəndim də, yəni oyunu bugün bitiririk, sof, vazgeçdim. Bayaqlar dedim, aha, oyunu bugün bitirəməliyik. Vazgeçdim, bugün bitiririk oyunu. Aç qapını. Deyəm. Burda heç nə yoxdur. Bir anda aç. İki aşağı baxaq. Aşağıda maraqlı şeylər olur. Bağlıdır bura. Zibilə qalsın. Ay, çıx burdan. Belə gedək də yəqin ki. Bura hara çıx? Həh, yadımdadır, yadımdadır. Deyəm, bunu itəliyək. Ay, zibil səs saldıq, hə? Bu ne ver? Televizyon başına, düzdür. Bu televizyon başınaydı. Bir televizor oradaydı, yadımdan çıxdı. Bura girəmir də? Yox, girəmir. Abi, mən necə görür? Daldala da görür bu. Özümün bu daldala da görür uşaqlar. Bu xəstədir. Bunun yanına getdik uşaqlar görəcək məni. Yox, bu nənənindir. Deyən görüm. Biləm, yuxarı çıxdı, aşağı düşdü, bilmirəm. Altmış dokuz otuz bir. Elli beş otuz dört. Elli beş otuz dört. Elli beş otuz. Geldi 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 kaç. Diyan diyan yukarı çıkalım yukarı çıkalım. Yukarı biz bakmadık. Yukarı biz bakmamışık. Bir de tez yukarı çıkalım bakalım uşağla yukarı maraklı şeyler olur. Diyan diyan diyan. Nene geldi deysen bilmirəm. Özüm ölüm gelir sanki bilmirəm. Yok lan gelmedi. Shit. Hora gitti bu. Arvad! Ooo, çıx getdi ora. Xəstədir bu. Heç nə yoxdur. Hay Allah, səs saldıq yenə. Heb yox. Təmiz. Qoy nənə gözləyə getsin, sonra çıxarıq burdan uşaqlar. Nənə getsin, sonra çıxarıq. Qoy nənə getsin, sonra çıxarıq uşaqlar. Yoxsa mən burada donbalaşacağım. 55-34. Yata saxlayın kodu birazdan istəyəcəm. Bilməm, nəyəsə lazım olacaqdı, yəqin ki, mənasız yerə qoymayıblar. Antenanla uşaqlar uzaydan çıxartdığı o kodu. Yəni özəl koddur, special koddur. Getdi. Bu yerdəki şeylər var, səs salır. Bu yerdəki uşaqlar şey var, konserv və qapaq. Şey, qorxdum, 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 qorxdum. Heç nə olmadı, heç nə olmadı, heç nə olmadı. Çaşdı mı? Bu nənə gəlmir bura?
Ne lan kravatın altına giremiyor şu anlar. O oyunda bunu öz... oyunu bunu öğrendik. Dava yet sık buradan. Nene ben futbol oynayacağım bu KM7 kapaklarından. Önce bildiğim şey sen daha o divan altına giremiyorsan. Zolt! Zolt! Gözde, gel şu aşağı. Oy Allah! Bu tuvalet içinde sen yoktu. Şey var. O emel var şey var. Diyen gözde. Gözde gözde uşağı. Nese olmalıdır oyunda. İrelleş olmalıdır. Oyun beni boş boşuna elime çubuk verip yola salmamalıdır. Lan oyunda nesi olmalıdır uşağılar. Ben boş boşuna dolaşmam mesela menasızdır. Bu ne? Bu ne oğlum? Diyen görüm gözü. Hayda, əsəblərim pozuldu. Bəs sizə taşdım uşaqlar, özür sən. Gəldi, tutdu. Eləmə. Gir. Abi vallahi yani adamın maşın içində çıx. Nə? Maşın içində qapı açıbsan? Yox. Maşın içində qapı var. Diyen görüm. Abi Granny şey deyə remake ya. Sən fikrin getməsin Granny-yə. Bu remake versiyasıdır. Bura baxmışıq da zaten heç sən yox idi. Niyə təzən düşdü bura? Nəysə ki gedib belə çıxaq. Hanı? Qapını bağlayaq sən cəsə qaynafaz eləməsin. I need collective vest and battery. Deyir ki, təkərlərini bateriyanı toplayandan sonra şey olacaq, açılacaq qapı. Hanı maşın içində qutu? Onu açmaq lazımdır. Onu çamərə baxı. Yox, uşaqlar açılmır. Yox, uşaqlar, o mənli deyil. Birinci uşaqlar təkərlər tapmaq lazımdır. Bu qəpi nə işə yarayır? Bir dənə o mən deyin, so. Mən oyunu... So, bitirdim bu günləri. Bu gün oyunu bitirdim. Bir dənə... Yaxaq! Qəşəy? Belə oynasaq var, ha? Biz həqiqətən oyunu bitirərik. Roblox oynadı. Abi, Robloxun yeridir. Ya oyun da mənə bir şey vermir ki. Yəni, irəliləyiş olsun, heç sinə vermir. Məsələn, burada şey çəkiblər, bu nədir? Hovsa, evin xəritəsini çəkiblər, bu nədir Allah, belə açar oxşuyur, belə xəritə olar. Yox, şu Allah, burada heç nə yoxdur. Burada səs salaq gedik. Hətta səs salmağa ehtiyac yoxdur. Bir dəqiq, biz hara baxmamışıq. Aha. Babalara baxmışıq da hamısına. Okey. Nene. Haradasın, yuxudasan, aşağıdasan? Yoxsa lap aşağıdasan? Valla bu nenənin səsini kasa bilsəm. Bak aşağı düşdüm. Babalara dedilər ki aşağı düş. Bak buradan aşağı yoxdur axı. Lan Granny remake'dir bu. Ya fikriniz Granny gedir sizin bilirəm. Ya bitirə bilmişim. Bak buralarda nəsə çıxmalıdır oyunda düzdür. Ya da biz yuxarı baxmamışıq. Koş. Taptıq. Ay. Deyən görüm. Fırat geçsin. Fırat, Qujver acan. Çıxartmışıq bizim xəbərimiz. Yoxdur, qap. Nənə gəldi. Nənə, al qarpızı özün yersin, mən istəmirəm. Getdim, mən özündən muğayət. Oş, gəl. Qoxmuram səndən, gəl. Oyə, bebeğim. İşte bu bebeğim. Girməz bura. Tombalaq, bir dənə çıxıb təpəsinin üstünə vurasın. Johnny, sinsin başını oxşayan başından. Əsəbləşdirdi məni. Uşaqlar, üzrü sən. Özümü toparlamalıyam. Hə, kodu qapıya yazmaq lazımdır. Paxlava, sən başa daş üçməsini yazıqsan, deyən görüm. Deyiləndim mi bayaqdan, ay paxlava. Bunu ver, gözlə. Bunu sox bura. Kes. Oho, saf ekay. Gözlə, bir dəqiqə. Düş bura. Yavaş, uşaq. Oyunu tutdum uşaqla, oyunu bilirəm, narahat olmayın. İndi donbağa işləcəm, oyun qutaracaq.
Uşaqlar ekran tıklayın ne bileyim maksimum dərəcədə. Ekran tıklayın tıklayın. Valla 900 1000 nəfər idi mi onlar. Ekran tıklayan yoxdur. O sus məndən çıxdı. Lan hanı? Diyan. Hə bu kodu buraya yazmaq lazımdır. Kod neçəydi? Qorxdum ala. Keçə baş. Oy səhvən tullandım. Diyan bunu qalsın burada. Bir dəqiqə bir dəqiqə uşaqlar bax. O. Diyan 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 diyan. 55-34. O 0-69 yazdım səhvən. Diyan görüm çaşdırım uşaqlar. Ya çaşdırırsınız məni bir dəqiqə. Mən buraya tulla. Kıçım kırıldı. Öldüm. Abi kıçım kırıldı deysen gezemirəm. Xeyirli olsun. Xeyirli olsun. Xeyirli olsun inşallah. Oyun bitti mənim için. Gezmi olmur axı mən neyincim? Diyan gözlüyüm belə dincəlik belə. Hah düzeldi axır. Oh. Kıçına güvvət gəldi. Diyan görüm. Deməli uşaqlar bax. Tam oyuna odaklanırıq. Bak oyuna odaklanırıq. Bir tərəfdəndəki yayımın bəyənisində də odaklanırıq uşaqlar. Sizə inanıram. Sizə inanıram uşaq. Mı ver? Mı ver? Bax üz istirəm. Gəlmə də yanmada. Neçəydi kod? 5534. Gözlə, gözlə. Mən dedim, mən dedim, mən dedim, mən dedim. 5534. Ay. Açıq. Kıs, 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 kıs. Abi Pavlov key istəyir axı məndən. Bu nədir? Evlənmə maşını nə? Kofi verir bizə. O nədir? Ay imkan vermir bu. 100k elədik uşaqlar. Ürək sizə uşaqlar. 100k elədiyinizə görə çox sağ olun. Bir tanesiniz. Var olun uşaqlar çox sağ olun. Bu atəşə tapdım. Oyunu tutduq onda. So easy. Tez gedib bir keçirdək. Nənə gəl, özüm ölüm sanki nənə gəlir arxamdadır. Qapmaqla. Sox bura. Sox bura! Gəbi atora. Haratım. Bildim! Nənə yoxdur. Bildim. Nənə! Bu nədir verdi mənə? Abi mənə oyun kola verdi. Mən kola nə inirəm? Kola mənə sponsor ol. Lan kola ne neyinirəm mən nənə? Nənə? Abi mənə? Nənə yuxarıda da aşağıdadır. Bak uşaqlar size bir dənə söz deyəcəm. Bak size bir dənə söz deyəcəm. Biz bu kapını açmaq için mən gözümü bir dənə matlaş deyir. Daha yaxşı görürəm indi. Özümü sanki daha yaxşı görürəm indi. Bizim biz əsas kapını açmaq için padlock key lazımdır. Biz master key atanmışıq. Master key bransın deyil axı. Hanı master key mi ver? Bu bırıntısın deyil, bu deyilsin maşın içindir. Master key, master key nədir? Mən nə bilim master key nədir? Bunu tula geç. Aha! Tornavida. Özüm ölüm, mən 2 saatimi axtarım. Ayda, bu indi çıxar. Ya oyun inansan salih məniyə. Uşaqlar bu bir sanandı. O bir yuxarı, ən yuxarı yer var, mərtəbə. Bura gəlir. Yox, o çörə getdi deysən. Ba, deyən göstərəcəm indi aradı. Ba. Bura. As kapını. Oh yeah. Oh yeah. Gəlir. Bu nə də verdi mənə? Diş çəkən verdi mənə. Dişini çəkəcəm mənəni. Ana kapını açardı master. Amma işlətmək üçün kapını hər şeyini tamamlamalısan. Onu Pavlov keyir ayır. Nənə gedir şivi çəkim. Diyan diyan yuxarı yuxarı yuxarı. Uşaqlar bu nənin. Aa! Bildim bildim bildim. Özüm ölüm bildim nədi. Diyan diyan diyan. Çox. Nənə hara getdi? Nənə ayaq yoluna getdi sən. Diyan mən bıraxın oyunu. Mən bıraxın mən bıraxın. Mən bıraxın. Bilsiz haradı bu. Diyan yadımdan çıxdı haraydı. Bildim. Bura. Bura. Özüm ölüm buradı. Aha kestik. Bir dənəsi qaldı deyir. Diyan mən niyə tulladım ki? Lan hara tulladım mən maqqacı? Hayda. Görmürəm. Neyse yadımızdan çıxdı. Bir dənə lazımdır bura. Elektrik aldı ol. Neyse qapımı ağlayaq.
Yox uşaqlar, burada işimiz yoxdur elə. Bana iki dənə təkərimiz qalıb, iki dənə təkəri həll eləməliyik. Prosta təkərlər hardadır uşaqlar, yerini bilən varsa mən desin də təkəranı. Qalmışam ortada, ora qaç, bura qaç, ora qaç, bura qaç. Yerdədir, yerdə. Görmədim, özüməm, baxarıq indi. Qoy, qaydanda baxarıq. Deyin görün, burada nə var? Heç sınıf bir boku yox. Özüməm, bu oyunu bitirəcək bu gün dayıb, demişəm də. Hələ birinci gündə, yəni çox qəşəng gedirik. Mən bir də aşağı düşüb baxacağam. Bir də aşağıdan təmiz baxım ki... Yuxarı çıxdıq ki təzdən. Nəysə, heç namaz. Bax, bunu da tamamlamaq lazımdır. Nədir o, bilmirəm. Bu nə? Gördüm, gördüm. Yox, bu bir sarandı. Papırandı. Gördünüz? Özüm ölüm, bilirəm bu oyunu. Deməli, uşaqlar, nə qaldı? Çəkiz qaldı, çəkiz. Çəkiz sapmaq lazımdır. Çəkiz sapdıq, oyunu gedirik, irəliyirik. Tanımadıq zord. Burada nəsə var, yoxdur. Uşaqlar, bir dənə söz deyim mi? Yaşıl pult, deyən, deyən, deyən. Yaşıl pult. Ortasında düymə olan şey pilləkanın altındakı qapıdır sabitdə. Bilirəm, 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 bilirəm. Onu bilirəm. O elə birində nə şeydi birinci, sonra yadıma düşür ki. Amma bir dənə sizə söz deyim. Mən. Bu qalan əşyaları hardan tapacağım da? Onu deyim mənə, yoxdur heç nə. Hər yeri axtarmışam. Qorxdum, ola bilirəm, nədir bu gizlənib burada. Ağac imiş. Yoxdur, heç nə yoxdur. Bax, bura baxdıq, hər yeri baxdıq. Süpürdük buranı. Burada heç nə yoxdur. Hətta istəyirsiniz bir dənə də baxaq. Baxmışıq, bir dənə də baxaq. Lan zaten buradan gəlməmişdim mən. Bax, bu otağa girməyin yolunu tapmalıyıq. Orada girmək üçün biz gələk öləyik ikinci gün, üçüncü gündən başlayaq. İki dəfə öləyik. Qorxdum Allah, belə rey yoxdur, deyən görüm. Yan, qarışdırırım həmşə buranı. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, qarpızı kəsməmişik biz hələ. Deyin də bəyazanda qalmışam ortalıqda uşaqlar. Deyin qarpızı kəsməmsən də. Mən də elə bilim nələ qarpızı aparıb şeyə. Aldın siz deyin. Naharat gedir o, Noxan dənizinə. Gedir, apar yeməyə. Nənə xoşdurax qarpız, deyən görüm. Hanı qarpız? Uşaqlar kesmiş yedək sənə. Ya, sarmısız əməni, ayda. Deyən görüm. Bu nədə, Allah, mitsə dərmandı. Bax, uşaqlar, bizə nə qaldı? Padlokey. Padlokey. Bu nədir, kitab? Oxumağa qoyub, la, bunu. Uşaqlar, bilə mən köməliyində bu nə oyunu qutaraq da, nə ola, bugün qutarmaq istəyəm bu oyunu. Mən bir amca oynasam bu oyunu dəl olacam. Gəl, bu nədir? Bu nədir? Bu nədir? Heç bir işə yaramır. Lan, niyə qoymuşsunuz ablar? Çaşdırırlar məni. Burada çıxma olmur, hə? Çox çətindir. Bin arxası. Benzin, nə benzin, benzin deyil o. Qutudur, boş-boşunu qoyublar ora. Görüm nə stopram burdan. Abi, yuxarı baxmadıq biz. Ya Allah, bir dənə çıxmasın qabağımıza. Bir dəqiqə uşaqlar, biz bir sarı baxmadım. Bir sarı baxmadıq. Ba. Ba deyicim indi ara. Ay, zibir nənə gəlcə bura. Nənə, nə ola gəlmə. Haydi, gəlir özüm onu. Bir dəqiqə, o geçsin burdan. Biz... Bir sar baxmamışam, bu evlə baxmamışam, bu qabaqda kemə baxmamışam, səni lanət olacaq qoçum. Gəlməsin. Bu mənə necə görür arxaya qaydır, ey? Mail. Deyəm, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, abim. Bir dəqiqə, yeri deyil, yeri deyil, özümün beynim yandı, beynim yandı, yeri deyil, yeri deyil, valla yeri deyil. Səhvləm pozuldu. Dəli olacam, ey. Burada nəsə var idi uşaqlar. Heç bura baxmamışıq başlayanda. Yoxdur. Ventilator burada. Murad, ay Murad, nə gəldi sabit demə də? Murad, alacam amotluğu, mırtlaşma da. Nə gəldi sabit deyirsən? Cəmat yazırsan sabit deyirsən, cəmat mırtlaşı mənə. İh. Qaç, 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 qaç! Bura baxdıq. Lan, bura baxmışıq da işin yoxdur.
Ya uşaqlar hara baxmadı? Bir dənə deyin də mənə. Tualetdə açar var. Yox uşaqlar, lülüşdür. Lülüşü kəsib kiminsə. Nənə. Bu nədir? Bax bura açılır, bura açılır. Po! Diyan, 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 diyan. Onu götürmək olmur. O banandı özdə. Üzdən iraq. Pox dedim. Qaç, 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 qaç. Yuxarı çıxma lazım. Yuxarı uşaqlar. Başqa çarəmiz yoxdur. Heç şey eləmirik. Ancaq boş-boşuna gəzirik burada. Bu nədir? Nənə ki? Gəlir. Oh, shit. Gəlmə, nə olar? Tez elə, tez elə, tez elə. Bu nədir? Maşın. Lobatka nədir? Uşaqla kim bastıracam? Nə bastıracam? Mövə görüm. Öldük, öldük. Ay, bir... Nə olar? Qoxdu bala. Zibilə qalsın, zibilə qalsın. Puu, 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 puu. Şapalaq yumurtası nənə. Ayda yenə bu. Ayda nənə yenə 2 dəqiqə divarı betonlayır da bu. Bu nədir nənə? Buyur da. Deyəm bu belə deyildi, deyən görüm. Of. Qorza saldı nənə bizi. Gözlə görüm. Ay düşmədi başıma. Elə kansın qırıram düşür təpəmə. Deməli, uşaqlar, bir dəqiqə. Burada nəsə var idi, elə bir başqa şey. Yox idi, yox, get. Köməyinin! Neysə. Neysə, uşaqlar. Uşaqlar, yayımı 200 kaliyirdi, nə olar? Nə olar, yayımı 200 kaliyirdi, uşaqlar. Yayımı 200 kaliyirdi, uşaqlar. Nə olar, Allah rızası. Aha, aha. Ay, da elə bildim, bura baxmamışıq, amma baxmışammış. Aa, bu şey deyil. Bir dəqiqə. Özüm ölmək bir şey sözdüm deysən. Nənə? Görmədi. Görməyib, görməyib, görməyib. Nəyindir o? Xəstədir, baş çatmır deysən. Şşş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 
Elimdeki şiara yok ol. Girmez ha bura ha, girmir. Bismillah. Nene siz ha... Korktum. Çok sağ ol şalay diye görüyorum. Bir de nesiz şalay. Davay. Neneyi fake atmalıyım şalay. Sen denizlerin... Sen denizlerin üstünde tırpınan o mavi dalgalar. Allah bildiğim hara koymak lazım bunu. Bak bir tane kaldı. Yok. Пожалуйста, русский понимаешь? Это, пожалуйста, Азербайджан дили зайфти. Kaç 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 kaç. Kaç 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 kaç. Uşağla ben diyem, ben onu çözeceğim. Ben çözeceğim onu. Diyan, diyan, diyan bildiğim nedir? Baba baba baba. Bu ne bir? Ohay. Kaç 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 kaç. Ya nene hansı tarafdaydı? Bu ne diyor? You obtain a bonus day. No! Bana bonus gün verdi. Beşinci gün, beş defa ölsem bir defa bana şey gün verecek əlavə. Faciye. İstemirdim axı onu versin. Nənə? Bir deyik uşaqlar, bir deyik nə qaldı uşaqlar? Köməkliyində tək oynayıram bu oyunu. Nənə şəkli hə, nənə? Oho! Ləbət gənə nənə bastıracaq. Deyən görüm, bunu hara soxmaq lazımdır. Uşaqlar, bir də mən bunu deyəndə, bunu nenəmək lazımdır. Nənə çöldədir. Gir içəri, gir içəri, gir içəri. Uşaqlar, bir şey tapdım, yuxarıda otağın tablonun arxasında yer var. Yuxarı otağın tablonun arxasında yer var, yuxarı otağın tablonun arxasında yer var. Mat bura. Hətta biz nəyə yədə başını bıraq, sonra yəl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 ə
Burada tablo var ya. Yok işte aşağı. Sefçeli. Burada tablo. Bu! Aha! Bu ne? Labatkanı kazmak lazım mı buranı? Ne ola başıma döndüm, gelme bura. Bura geldi. O tarafı getdi. Lan burada sünnet edilir. Lan şimdi sen bu nedir? Ne oluyor oğlum? Abi yukarıda tablo mablo yoktu.
Lapatkanı həyəti qazıcaysan, getdi onda. Getdik. Tam zamanı. Hanı lapatka? De. Getdi uşaqlar. Nənə bizə iş tapışırdı. Lapatkanla yeri qaz. Haranı qazım nənə? Təki sən de. De buradı. Yoxsa buradı. Oha! Oh my god! Uşaqlar şey tapdıq. Battery. Battery tapdıq. Uşaqlar bateriya tapdıq. Uşaqlar bir dənə yayımı bir dənə screen eləyin. Murad bir dənə yayımı screen elə hələ bu momentini. Mən şey eləyəcəm. Mən qoyacağam şeyə. Story-yə ki 1200 izlənirik. Yayım ikinci yayımım deyə. İkinci yayımda 1200 izlənirik. Hə adamın şansı ol. Budur? Bu deyilmiş. Çaşdırdılar məni. Diyan, qoy maşın motorunu qoyaq. Uy, zibi, o qapı necə çırpdı ha? Uşaqlar bu motoru necə qoymaq lazımdır? Bilən var? Pay içinə zibil. Uşaqlar kömək eləyin. Ney necə ustalar kimi altına girim qoyum altdan. Hə gördüm, gördüm hər şeydə sabitləməyib. Soğuma vurur! Bəlkə belə tullasam götürəcək. Dərinə getmə. Uşaqlarımı necə soxum? Dalına soxum. Sanki elə bir soxulurdu. Bəlkə eynə soxmaq lazımdır. Shit! Uşaqlar mənə kömək eləyin. Soxmaq olmur. Neyim, maşın içsən girməliyəm gəri. Tulla qalsın burada onda. Neyse uşaqlar. Bir dənə təkər də var. Qaldı bir dənə təkər. O təkəri tapsaq qaçırıq maşından. Özüm elə oyunu bitirir. Bir dənə təkər qalıb. Onu da tapmalıyıq uşaqlar. Göy bir dənə bura baxaq. Göy. Göy bir dənə bura baxaq. Burada nəsə var? Yox. Burada hər şey götürmüşük. Arxa maşını açmalısan içini. Yox uşaqlar. Maşını açmaq üçün birinci bütün təkərləri və motorxanasını qoymaq lazımdır. Ondan sonra açılacaq. Bu arada biz ikinci gündəyik də düzdür. İkinci gün harası açılmalı idi axı. Yox, üçüncü gün, üçüncü gün. Aşağı açılır. Bir də ki, yuxarıda deyirsiniz nəsə var. O yuxarıda nədir? Siz dediyiniz yer. Öldüyün yerdə. Harada ölmüşdüm. Ən üst. Deyən görmü, yadımdan çıxdı. Bura baxmışıq da, yox. Burada heç yoxdur uşaqlar. Gel bir dənə keçik o tərəfə. Bir dənə o tərəfə baxacaq. Mən son təkəri tapmalıyam. Ya öldüyüm yeri bilirəm, o bir təkəri bilirəm. O axırıncı liftdə minəyə. A, lift yoxdur bu oyunda, yoxsa minərdim. Bəs ya liftdə zadım minsərim, yayım qalxardı heç olmasa. Deyən gözlə. Başı çatmışım bunu. Görmürlü məni. Özüm ölüm görmədi məni. Başı çatmır bundan. Yuxarı tırmaşdı neyin? Haa, diyan, diyan, diyan. Qaz, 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 qaz. Nənə, nə, gizlən paç oyunu, nəmi elə bilim? Aha, son təkərdə, yox, bir dənə təkərdə qaldı. Nəsə keçir bura? Onların miyası varsa bizim niyamız var, uşaqla, bəstirin də. Bu niyanın işiniz olmasın, yazıq qızı ağlatmışsınız. Abi nə ola, bir dənə xaiş eləm, bir dənə nə ola, elcanlar falan, bir dənə kimdir bilirsə, bu motorxananı necə qoymaq lazımdır, bu əlində qalbı bu şey, bateriya. O bateriya ara soxum mən. Beynim çöndü. Bu COVID-ə verir yəni mənə, azından ürləm. Dən görüm. Babaralara baxmışıq da biz. Aha, pizza qutusu. Yox, burada heç nə yoxdur. Qapıya qoy. Qapıya qoyaq? Oh shit! Sonradan çıxdın! Bu qapıya! Bu qapının arasına! Bu qapının arasına qoyun! Ay Elcan, hansı qapıya qoyun? Maşının qapısına qoyun! Elə deyində dombalaşırım 2 saatı bayaqdan məndə. Gəlir gəl, oh yeah! Gözlə, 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 tutdum temanı. Tutdum, tutdum, tutdum. Ver bunu. Maşının qapısına deyirsən, hə? Lan, nənədən pələk səsi çıxır, ey? Bə,
bu kapı. Eldon. Shit. Koymak olmur. Eldon. Qabaq sol. Qabaq sol. Bra. Sok, nə soxsan? Uşaqla, basıram, hər düyməni basıram. Hər düyməni basıram, baxın. Nənə düşüb arxama. Yoxdur, qoymaq olmur. Elcan! Vay, bu nənə yamandı. Qaç yuxarı, qaç yuxarı. Yuxarıdakı qapı, nə yuxarıdakı qapı? Yuxarı qapı var. Mənim xəbərim yoxdur heç yuxarıdakı qapıdan. Bir dənə gözü baxın. Yeri baxa baxa qaçıram. Bu nəsə var idi? Ya abi bax bu nədir də? Bu nədir? Təkər. Abi son təkəri tapdım. Özüm bilə bilə ona vurdum. Qoy nənə gəlsin düşüm aşağı. Abi! Abi bir dənə nə olar bu? Bateriyə necə soxurlar? Onu da deyin də. Bak bira soxma. Püssüm ola, qoxdum ola. Qapınındır. Uşaqlar, takifizi alaram bir dənə. Bak ikinci yayımımdır mənim, nə ola uşaqlar. Hər yayımı açmamı istəyirsiniz də nə ola. Yayımı 300 kalib. İfso, aynıdır bak. Ya bunu indi deyirlər ala. Abi tüz təkərlər qoyandan sonra deyir ki bateriyanı qoy. Qapımı bağlayayım, yana görməsin mən burada 18 plus yerlə eləyərkən. Deyan. Ya bir hara qoyun? Edi bateriyan qoy, hara sokun bunu? Badi ki aynı bateriya. Bateriyanı tanmışam, hara sokun. Arxaya, bir de arxaya təzən bax ha. Bəlkə tezdən arxayadır. Yox uşaqlar, arxaya zat deyil. Arxa zat deyil. Bir dənə gözlə. Aç qapını. I need collect vest and battery. Bildim ne bildim. Batarya tamamışam. Ala. Sox gözüvə. Bunu ne edin bə? Что ты говоришь? Понимаешь? Uşaqlar asacağım indi özümü. Özüm ölüm. Ah! Tapdım! Bitirəm onu yoxsa? Battery done. Batarya tamamlandı. Master Keanu. Master K'yi buralara koymuşum. Hani? Gəlir, nənə gəlir, nənə gəlir, Master K. Uşaqlar, Master K, diqqətə baxın. Ay, Master K buralarda olmalıdır, 100%. Pay içinə zibindən nə imkan verməzsən də qaçağa. Lapatkanı götürüb bir dənə yeri var, oran qazmışam, oran qazmışam. Lapatkanla qazmışam oran çoxdan. Deyəm, bir dəqiqə, qoy nənə çağıraq bura. O, burada bir dənə futbol oynayaq, nənə gəlsin bura. Gəl. Özüm ölüm. Dəli oldum, aşağıda resimin yerində. Ay da uşaqlar, əlimdə deydi telefon işıq söndü. Bir dəqiqə uşaqlar, yandırım təzdən. Aşağıda telefon yerində. Bildim aran deyirsiniz. Nənə! Hani telefon yeri? Uşaqlar, sarmısın məni? Buralarda olmalıydı 100% əminəm. Ya, Master K-imiz qaldı. De. Nə oldu? Qaçdıq! Qaçdıq! Abi, bitirdik oyunu! Bitirdik oyunu! Sürüm! Ay, şükür! Özüm ölüm uşaqlar. Özüm ölüm uşaqlar. Dəhşət. Dəhşət. İndi ki belə qorxulu bir gerilim oyun görmüşəm. Əslən bundan əvvəl ki oynadığım uşaqlar oyun qorxuluydu. Amma uşaqlar özüydü. Özüm ölüm özüydü uşaqlar. 10 puandan uşaqlar. Əvvəlki Greeny'ə baxanda 10 puandan uşaqlar 8 verirəm. Çox qəşəng idi.
Uşaqlar, həqiqətən Ronaldo olmasaydı mən bu oyunu bitirə bilməzdim uşaqlar.